həyatı ilə oynamamağımızı, həyatı ilə lazımı, həyatı üçün zəruri olan addımları atmamızı tələb edirlər. Bura İstanbul Konvensiyasından tutmuş, digər məsələlər də daxildir. Biz bundan əvvəlki aksiyalarda da bunu dəfələrlə tələb eləsək də, bundan bağlı heç bir əsaslı addımlar atılmır. Göz boyamaq üçün işlər görülür. Ailə Uşaq Qadın Komitəsi heç bir ciddi bir iş görmür, hesabatlar yoxdur. Saytlara daxil oluruq, Statistika Komitəsi daxil oluruq, heç bir əsaslı iş yoxdur. Bu qədər. Çox onu götürür. Gracias.
Neyse, yani dayan atlıyoruz, açıklamalar falan var. Siz bilirsiniz ki qanunvericilikdə icazə sözü yoxdur. Xəbərdarlıqdır yalnız. Xəbərdarlıq. Siz bilirsiniz ki, aksiya edirsiniz. Fərqi yoxdur.